Rusiya sülh məramlılarının Qarabağda daha bir müşahidə məntəqəsi bağlanıb. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumatı yayıb. Bildirilir ki, sülh məramlıların Şuşadakı müşahidə məntəqəsi ləğv edilib. Bununla da bağlanan müşahidə məntəqələrinin sayı 23-ə çatıb. Qeyd edək ki, sentyabrın 19-undan Əsgəran, Şuşa, Xocavənd və Ağdərə rayonlarında sülh məramlıların 7 müşahidə və 15 müvəqqəti müşahidə məntəqəsi bağlanıb.